Mən Qarabağ, birinci Qarabağ iştirakçısı kimi onu deyə bilərəm ki, Salih Bey Gələbəydə nəinki icra başçı işləri deyir. Ondan da çox qabaqlar 88-ci ildən başlayaraq devlətli uğrunda mübarizədə müstəsna xidmətləri olmuşdur. 1992-ci ildə Gədəbəy rayonu icra başçısı işləmiş məşhur Başkənd əməliyyatının təşkilatçısı olmuş Salih Rüstəmli haqsız həbsinə etiraz olaraq artıq 27 gündür ki, aclıq aksiyasındadır. 27 gün ərzində Azərbaycanda tanınmış ictimai xadimlər, siyasətçilər, jurnalistlər, qeyri-hökumət təşkilatı rəhbərləri, yazıçılar, neçə-neçə ziyalılar Salih Rüstəmlinin azadlığı üçün ölkə rəhbərliyinə müraciətlər ünvanlayıblar. Bu dəfə isə Gədəbəy rayonunun şəhid ailələri, eləcə də 1-ci və 2-ci Qarabağ savaşının qaziləri Salih bəyin azadlığı üçün ölkə başçısı İlham Əliyevə müraciət ünvanlayıblar. Müraciətləri sizə təqdim edirik. Mən Gələbəy rayonu Daşbaş kənd sakini Əliyev Salih Əliyevoğlu, Vətən müharibəsi iştirakçısı, Füzuli rayonu Şuşa şəhəri, Kəlbəcər rayonu azadlığı uğrunda gələn döyüş əməliyyatlarında iştirak etdim. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevdən xahiş edirəm ki, 1-ci Qarabağ müharibəsi qazisi Rüstəmov Salihin azadlığa buraxılması haqda bir təqdimi görsün. Mən Gədəbəy sakini Bayramov Sadıqay. Könüllü olaraq döyüşlərə qatılmışam, Subovşan istiqamətində döyüşlərdə iştirak edəmişəm. Cənab Ali Başkomandan İlham Əliyevdən xahişim budur ki, Salih Rüstəmovun azadlığa buraxılmasında bir köməklik göstərsin. O, Gədəbəy rayonunun 1-ci Qarabağ qazisidir. Gədəbəyin qorunub saxlanmasında böyük rol var. Ona görə də xahiş edirəm ki, onun azadlığa buraxılmasında görə bir tədbir görsün. Mən Gədəbəy rayon Mehdi Quliyev küçəsində yaşayan şəhid anası Qəhrəmanov Kamranın Ağdərə uğrunda gedən döyüşlərdə itkin düşmüşdür. Mən prezidentimizdən bir şəhid anası kimi İlham Əliyevdən xahiş edirəm. Gədəbəydə icra başçısı işləyən Başkənddə qazi olan şəhid ailələrinə, veteranlara yardım göstərən Rüstəmov Salihin azadlığa buraxılmasında biz şəhid ailələrini eşidib ona kömək etsin. Mən şəhid Həsənov Tofiq Əlioğlunun oğluyam. Həsənov Ramil. Atam 1994-cü ildə Kəlbəcərdə şəhid oldu. Cənab Azərbaycan Prezidenti Cənab İlham Əliyevdən xahiş edirəm ki, Salih Rüstəmovun azadlığa buraxılmasına köməkdarlıq edəsəniz. Mən Abbasov Amin Əbülfətoğlu, Gədəbəy şəhərinin Arqran kəndində anadan olmuşam. Füzuli Şuşa gedən döyüşlərdə iştirak etmişəm. Birinci Qarabağ qazisi Rüstəmov Salihin azadlığına buraxılmasına cənab prezidentimiz İlham Əliyevdən xahiş edirəm. Mən adım Əlisəman, Səxavət oğlum, Subovşan döyüşlərində iştirak etmişəm. Subovşandan sol ayağım dizdən yuxarı amputasiyonu, sol qolum zədəlidir, həm sınıqdır, həm ki, burada yox həyətdir. Sağ qolum həmçin zədəlidir. Sağ ayağım həmçinin başının zədəli. Mən buradan cənab birinci İlham Əliyevinə xahiş edirəm. Birinci Qarabağ müharibəsi qazisi Rüstəmov Salihin azadlığı uğrunda Rüstəmov Salihin azadlığına buraxılmasında kömək edirəm. Xahiş edirəm. Mən Abbas Vedən Zaydınov, Gədəbəy Arıqaranın kəs sakini. İkinci Vətən Müharibəsi Qarabağın, ikinci Vətən Müharibəsində iştirak edərək Cəbrayil Azadovumuz uğrunda gedən döyüşlərdə yaralanmışam. Və Cənab Prezident Ali Başkomandanından xahişimiz budur üçün Rüstəmov Salih, 1-ci Qarabağ müharibəsinin qazisini azadlığa buraxılması uğrunda bizə kömək alış göstərsin. Mən İskəndər Öksülan Qaroğlanoğlu.
İskəndər, mənim doğma qardaşım İskəndərov yaşayıb, Qarıqlan oğlu bizim Gədəbəyin öz dağlarında şəhid olur. Mənim öz oğlum İskəndərov Toğrul İslam oğlu, 2-ci Qarabağ müharibəsinin iştirakçısı olur. Mən cənab prezident İlham Əliyevə üzüm tutub deyirim. Salih müəllimin azadlığa buraxılması haqqında ondan çox xahiş edirik. Və Salih müəllimin çox əməyi olub Gədəbəydə. Qazimiz olub, icramız olub, Səngərlərdə əskərlərimizlə çiğin-çiğinə qoşub zaman ilə. Mən şəhid Yasin, Yasinin anasıyam. Mənim oğlum müharibəyə könüllü gedib. O öz canfəşanlığı ilə müharibədə yerlərimizi azad edib. Füzulidə şəhid olub gəlib. Mən cənab prezident, sizdən xahiş edirəm. 92-nin qazisi Salehi Gədəbəy rayonunun icra başçısı olub. Hamının arxası dayağı olub. Sizdən xahiş edirəm. Buna köməklər edin. Bunun buraxılmasıyla əlaqədar tezləşdirin işimizi. Bu ölüm əyğindədir. Ölümlə üzbəyüz dayanır. Xahiş edirəm artıq dərəcəli sizdən bir şəhid anası kimi bu qazini tezliklə buraxın. Mən şu tutuğumun atmasını hərəb. Oğlum həmişə hərbiyə meyilli olur. Əsgərindən sonra da könüllü getdi. Laçın bölgəsində şəhid oldu. Cəmi şəhidlərimizin Allah rəhmət eləsin. Prezidentimizdən, cənab prezidentimiz İlham Əliyevdən bugünkü günü xahiş edirəm ki, bizim Salih müəllim Rüstəmov azadlığa buraxılmasından ötəri üçüncüsə kömək eləsin. Mən Vətən Müharibəsi şəhidi Müzəffərli Kənan, Natası Abdullayev Azər Müzəffəroğlu, Qazi Salih Rüstəmov vətənə xüsusi xidmətlərinə və ölüm təhlükəsi ilə üzləşdiyinə nəzərə alaraq möhtərəm cənab prezidentimiz Ali Baş Komandan İlham Əliyevdən xahiş edirəm ki, Salih Rüstəmovun azad edilməsinə köməklik edəsin. Mən 1-ci Qarabağ Zabit müharibə veteranı Həsənov Qəncəfər Məhəmmədoğlu, Qazi Rüstəmov Salihin vətən qarşısında xüsusi xidmətlərini, aclıq aksiyası keçirməsi və ölüm təhlükəsi olduğuna görə Ali Baş Komandan İlham Əliyevdən xahiş edirəm ki, onun azadlığa buraxılmasına köməklik edəsiniz. Bir daha təkrar edirəm ki, Qazi Salih Rüstəmov müharibə dövründə xüsusi rəhbərlik sahəsində xidmət olmuşdur. Ona görə onu yenə deyirəm, xidmətlərini nəzər alaraq Salih Rüstəmovun azadlığa buraxılmasına Ali Baş Komandandan xahiş edirəm. Mən Məmmədov Fəridə qızı, mənim həyat yoldaşım Mustafa Yefaq, Musa oğlu 1993-cü ildə könüllü olaraq Ağdam oğlunda gedən döyüşlərə qatılmış. 93-28 dekabrdə Ağdam Salah kəndində oğlum uğruna gedin döyüşlərdə şəhid olmuşdur. Mənim şəhid yoldaşı kimi cənab prezidentimizdən, Ali Baş Komandanımızdan xahiş edirəm ki, Rüstəmov Salih Qazidir. Onun azadlığa çıxmağında ona kömək eləsin. Mən Seyidli Cavid Faiboğlu Vətən müharibəsi zamanı könüllü olaraq döyüşlərə qatılmışam. Füzuli, Şuşa, Kəlbəcər istiqamətində gedən döyüşlərdə iştirak eləmişəm. Mənim cənab Ali Baş Komandan İlham Əliyevdən bir xahişim var. Bu xahişim özümlə bağlı deyil. 1-ci Qarabağ müharibəsi qazisi Gədəbəyə erməni işğalının qorunmasının əsas səbəbkarı, başkənd zəfərinin memarı, bizimki məskərlərlə Səngərlərdə çiğin-çiğinə döyüşmüş, hal-hazırda ölümlə üz-üzə qalan Salih Rüstəmovu azad etməsini xahiş edirəm. Nəinki döyüşlərdən qabaq biz ücə sursatlarımızı da Ağdamla, başqa Gəncədən, başqa ərazilərdən bütün sursatlarımızı Salih bəyin təşəbbüsü ilə hər bir şeyimizi hazır eləmişdik. Bizim həmin devir müharibə başlayanda bizim elə bir çətinliyimiz olmadı. Salih bəyin
əmək sayəsində biz müharibədə qalib gəldik, Başkəndi boşaltdıq. O hamısı bugünkü gün deyə bilərəm ki, Salih bəyin təşəbbüsünə müstəsna xidmətlərinin nəticəsidir. Mən Ali Baş Komandandan xahiş edirəm ki, günləri Salih bəy günahsız həbsdə yatmasına icazə verməsin. Ali Baş Komandandan onu da xahiş edirəm ki, onun bir körpə oğlu xəstə, birinci qrup əli oğlu vardı, onu nəzərə alsın. Özünün xəstəliyi var, onu nəzərə alsın. Artıq 27-ci gündür ki, aclıq elan edilibdir. Onun bir günahı olsa, bugün mən də heç bir vaxt o haqda danışmaram. Mən bilirəm ki, Salih bəy günahsız həbs olunubdur. Ona görə də ürəklə çıxıb Salih bəyə müdafiə edirəm. Salih bəyə azadlığını tələb edirik. Yəni, dediyimiz odur ki, Salih bəyin günahı olsa, heç bir qələbəli onun haqqında heç nə deməz. Bugün Salih bəy günahsızdır. Salih bəy işlədiyi devirdə də heç bir adam bundan narazı qalmıyıbdır. Salih bəyin devrində yeganə bir icra başçısı olur ki, Gədəbəydə rüşvət olmuyubdur. Heç bir adam deyə bilməz ki, həmin devirdə Salih bəy heç nəinki kabinetdə oturubdur. Salih bəy həmişə postlarda, zastavalarda olubdur. Mən onun canlı bir şahidi kimi deyirəm ki, onların zastavanın yolları yox idi, postlarımıza çıxmağa yolları yox idi. Hamısını Salih bəyin vaxtında zastavalara yol çəkib, öz əlinlə, əməyinlə, zulümünlə ki, yəni zastavalarımız o vaxtda hamısı bizim istədiyimiz üstəlikləri əldə eləmişik. Onun da axır nəticəsini biz gördük ki, qələbəni biz çaldıq. Əgər o dediyimiz devir onları eləməsəydi, o təminatları biz görməsəydi, biz ondan da qabaq hələ gedib Ağdamdan, başqa yerlərdən rusların bazaları var idi Ağdamda. Ağdamlılar bunu yəqin ki, şahiddir. O bazaları biz gətirdik, nə qədər sinariyyatlar gələbəyir.